Bu gün Prezident İlham Əliyevin imzaladığı sərəncamla İlqar Abbasov Şirvan şəhərinin icra başçısı təyin edilib. İlqar Abbasov daha əvvəl Suraxanı rayonuna başçılıq edib. Azərbaycan Respublikası Prezidentinin 21 dekabr 2005-ci il tarixli sərəncamı ilə Suraxanı rayon icra hakimiyyətinin başçısı vəzifəsinə Abbasov İlqar Namazoğlu təyin edilib. Bundan əvvəl İlqar Abbasov Nərimanov rayon icra hakimiyyətinin başçısı vəzifəsində çalışıb. Qeyd edək ki, İlqar Abbasov Azərbaycan İnşaat Mühəndislər İnstitutunu 1979-cu ildə Sənaye və Mülki Tikinti ixtisası üzrə Bakı Sosial İdarə Etmə və Politologiya İnstitutunu isə 1993-cü ildə Politolog ixtisası üzrə bitirib. Müxtəlif tikinti idarələrində çalışıb. Sahibkarlıq fəaliyyəti ilə məşğul olub.